Salam, yeniden ben yeniden de sizin Rəhimə Sultanınız yeniden görüşte gelmişim. Sevinçli bir haber de benim için. Baktığım dizilerden benim sevimli yargı dizim 24-dünden itibaren translasiya olacak. Ve anonslara baktım. Sevindirici. Yani ki siz bilirsiniz ki İlgaz Kaya sağ çıxır, Ceylin ile birbirine kavuşur ve o anlar, ah o anlar. Daha sonra gösterilen müəyyən spoilerler. Spoiler yok, anonslara baktım ki deyir ki bəs məni öldürdü, nə bilim nə, sənin ölüm xəbərin məni mənlə öldürdü. İlgaz onun hamiləliyini işləndə sevinir, hələ onun doğuşa getməyi, Ceylinin doğuşa getməyi, bebi Kaya'nın da olmaz. Ama sonra deyir, axırı ne oldu? Eşine deyir, boşandılar bəyin uğurlanmasını. Ve sonra iller sonra onu gösterdiler. Başsavcı olur, mən yanılmıramsa kadın, ya da hakim olur, yəqin başsavcı olur. Bunlar savcı deyir, ikinizin bir yerde işlemeyeni istiyorlar. İkisi bir yerde işleyirlər, ama boşanmış halda. Neden bildim boşanmış? Çünkü İlgaz da deyir ki, bəs hafta sonu mənə bu bebi Kayanı niye göstermedin? Ceylin de deyir ki, xəstə idi, bütün günü hafta sonu başının üstündə durmuşam. İlqaz da deyir ki, mən də ona gözəl baxa bilərdim, gərək deyildi. Ona da deyir ki, cuma ertəsi, yəni şənbə günü gələcək. Bunlar niyə boşandı? Bax, niyə boşandı? Bax, orası müamma qaldı. Sizcə, o sevincli anlar, o bir-birlərini tapmaq, o sevgi, yəni ki, onlar müəyyən səbəblərə görə yalandan evlənsə də sonradan didişə didişə bir-birlərinə aşiq olmuşdu. Didişə didişə aşiq olan şəxsləri sonradan ayrılması. Bir var əvvəldən sevgi olur. Sevgi 3 günlük, 3 aylık, 3 illik olur. Bir də var didişə didişə sonra aşiq olursan, evlənirsən. Hələ o acıları yaşayırsan. Sonra birlikdə o sevinci yaşayırsan. Baby Kaya o dünyaya gəlir və nə olur? Boşanır. Sizcə onlar niyə boşandılar? Və sizcə o sezonun axırında onlar yeniden barışıp bir aile olacak mı? Baby Kaya onları birleştirecek mi? Benden bu kadar. Sizler esas odur. Sizleri sevirəm. Bunu unutmayın. Baxarıq. Görərik.